Salavat zikredin Peygamber'e. Allahümme salli ala Muhammed ve ali Muhammed. Mövlüt getirmek olmaz, mövlüt getirmek bid'ətdir filandır. O, bəzi o tayfaların fikridir ki, onların dinə heç bir aidiyyəti yoxdur. Bu mövlüt məsələsi istər Peygamberin mövlüdü olsun, istər imamın mövlüdü olsun. Məsələn, sual verilsə hər hansı bir din xadiminə ki, indi bizim müasir dildə deyək, ad gün. Şəriətdə ad gün keçirmək var mı, yoxdur? Şəriətdə belə bir göstəriş yoxdur. Nə hədisimiz var, nə də Quran ayəmiz yoxdur ki, ad gün keçirmək müstəhəbdir, ad gün keçirənin savabı budur, Məkkə Mədinəni 100 dəfə ziyarət eləmişə bərabərdir, belə bir şey yoxdur. Yəni, ad gün keçirin, belə bir şey yoxdur. Və ad gün keçirmək haramdır, qadağandır, kim ad günü keçirsə 70 Peyğəmbərin başını kəsmişə bərabərdir, filan günahları eləmişə bərabərdir, yox, elə bir şey deyil. Yəni, nə onun yerinə yetirilməsi haqqında həvəsləndirici bir şey yoxdur, nə də onun qadağası haqqında bir şey yoxdur. Belə şəriət durumlarına deyərlər mübah. Mübah odur ki, şəriət onun haqqında nə müstəhəb deyil, nə vacib deyil, nə məkruh deyil, nə də haram deyil. Yəni, elə bir məsələdir ki, onun nə müstəhəbliyi, nə məkruhluğu var, nə vacibliyi, nə də haramlığı. Buraxılıb şəxsin öhdəsinə. Əgər sən o işin içinə şəriətin bəyəndiyi işləri qatacaqsansa, o işlərə görə olacaq nə? Bəyənilən və savab işlərdir. Əgər o işin içinə şəriətin bəyənmədiyi işləri qatacaqsansa, o nə olacaq? Şəriətin bəyənmədiyi məkruh və ya günah bir işlərdə olacaq. Və məsələn, belə bir söz deyim, gəl qırmaq. Məsələn, bir nəfərin qəlbini qırır. Məsələn, əl arvadının qəlbini qırır, evlad anasının qəlbini qırır, qonşu-qonşunun qəlbini qırır. Kəsr-i qulubi və xəvatir deyərlər ərəbdir. Bunun hökmü nə? Təbii ki, şəriətimiz bunu bəyənmir. Amma belə bir hökm çıxartmaq olmaz ki, kiminsə xətrini qırmaq haramdır. Filan ayədə, filan hədisdə gəlib ki, xətir qırmaq nədir? Haramdır. Fəqət bir yetim məsələsində var ki, əmmə yetimə fələ tənhər. O yetimdə bəl, Quran ayəmiz var, orada dayanırıq, həddimizi aşmırıq. Və başqa bir ehtimal da irəli sürməyə ixtiyarımız yoxdur. Amma masi var yetim, yetimdən səvayə. Bir nəfər, məsələn, misal deyək, ər arvadının qəlbini qırır. Bu halaldır ya haramdır. Deyirik ki, burada şəriət əxlaqı baxımından bu işə, belə deyək də, bəyənilməz baxır. Amma bu kişini haramla yükləyib, boynuna günah yazmaq üçün gərək bunu ilə yanaşı, əlavə şəriətin açıq-aşkar buyurduğu nəsə olmalıdır. O nəsə nədir? Əziyyətin mümin. Möminə, müsəlmana əziyyət eləmək, halaldır ya haram, bu şəksiz. Deməli, əgər şəxsin qəlbinin qırılmasında, xətrinin aradan getməsində ona əziyyət olacaqsa, o əziyyətə görə nə olacaq? Haram olacaq. Nə ki qəlb qırmaq, xətir sındırmaq haramdır, yox. Şəriət bəyənmir bunu, demirəm ki, sabahdan hamı başlasın bir-birini. Qəlbin qırsın, xətrin filan yox. Mən neyi çatdırmaq istəyirəm? Şəriətin açıq-aşkar buyruqları da ümumi buyruqlardan gelir. Mövzu. Xülasətül kəlam fil məqam. Deməli, mövzumuz bu günləri nəsihət haqqındadır. İmam Zeynəlabdin əleyhissalamla Səhifət-i Səccadiyyədə və yaxud Risalət-i Hüquq. Risalət-i Hüquqda nəsihət haqqında çox incəliklərə imam toxunmuşdur.
Deməli, belə bir sual verir öncədən. Nəsihət nədir? Peyğəmbərimizin bu suala cavabı var. Peyğəmbərimizdən hədis var ki, əd-dinu nəsihətun. Din özü nə sayılır? Nəsihət sayılır. Nəsihət nədir? Nəsihət, belə deyək, nəsihətin yaranma səbəbi nədir? Şəxsə qarşı sevgi, rəğbət və onu şərdən qorumaq və onun xeyrini istəmək, yəni onu şərdən uzaqlaşdırmaq üçün, xeyrə cəlb eləmək üçün. Bir nəfər tərəfindən deyilən kəlmə nə sayılacaq? Nəsihət sayılacaq. Misal, bir nəfər qeybət edir. Ona əmr bi məruf, nəhyə ənil münkər edirsən ki, qardaş və yaxud xanım, bu iş şəriətdə günahdır. Quran-ı Kərimdə də ayə var ki, qardaş qardaşının, bacı bacının diri-diri ətini yemişə bərabər sayılır. Elə bir insan insanın əti yiyir. Düzdür, biz bu dünyada bunu belə görmürük, amma ahirətdə o el-qeybənin hökmü belə olacaq ki, niyə bacımın, niyə qardaşımın ətini yemişsən? Axı, mən ət yeməmişəm. Amma orada onu istifraq elətdirəcəklər, həmən o qeybətlər tikə şəkilində insanın bədənindən ona dəlil sübut olaraq göstəriləcək ki, yox, yemişsən. Sənin deməyindən deyil. Çünki Quranda bu deyilmişdir. Deməli, şəriətin hər bir göstərişi, hansı olur olsun, istər vacib qismində, istər haramı tərk eləmək qismində, istər müstəhəb məkruh qismində, şəriətin hər hansı bir tövsiyəsi nə sayılacaq? Nəsihət sayılacaq. Deməli, nəsihət edən və nəsihəti qəbul edən. Bax, diqqət edin. Peyğəmbərimizin kəlməsi dedim, əd-dinu nəsihət. Dinimiz nədən ibarətdir? Nəsihətdən ibarətdir. Hansı tərəfini çevirsək, İslam dini, ümumən bütün dinlər, o təhrif olmuş hissəsi ilə işimiz yoxdur, hamısı nəsihətdən ibarətdir. Bax, Quran-ı Kərimə nəzər salaq, Ələ-Əraf surəsində ardıcıl üç peyğəmbərin, belə deyək, peyğəmbərliyi vəzifəsi. Deməli, Ə'raf surəsində Nuh əleyhissalamdan Allah Taala danışır və buyurur: "Və ləqəd bismillahirrahmanirrahim. Ləqəd ərsəlnə Nuhən ilə qavmihi." Nuh əleyhissalamı öz qövminə göndərdik və qövminə dedi ki, Allahdan başqa ilah, haqq ibadət olması bir vücud yoxdur. Allaha ibadət edin, şərik qoşmayın, filan eləməyin. Onlarsa Peyğəmbəri Zəlal ibn-Übündə gördülər, dedilər ki, biz sənə inanmırıq və s. ayələrin məzmunu. İndi mövzumuza aid olan hissə. Nuh əleyhissalam buyurur, Ubəllüqüküm risalati Rabbi. Risalat, yəni Allahın tövsiyələri. Mən sizə Allahın tövsiyələrini çatdırdım. Və ansahuləkum və sizə dinədim, nəsihət edin. Peyğəmbərin ixtiyarı varmı ki, Allahın tapşırığından əlavə nəsə cəmatı yükləsin? Yox. Deməli, Peyğəmbər nə deyəcəksə, onlar nə sayılır? Nəsihət. Deməli, Quran ayələri, yəni bütövlükdə əvvəldən axıra qədər nəsihət kitabıdır. Çünki Peyğəmbər deyir ki, Allahın istədiklərini mən sizə çatdırdım və nəsihət etdim. Tövsiyə elədir. Amma siz sənə inədiniz, qulaq asmadınız, vazgeçdiniz. Bu birinci Peyğəmbərin öz vəzifəsinin nəsihət adlandırması. İkinci Salih Peyğəmbər yenə də 75, 76 və 79-cu ayə qədər fəqət məzmun çatdır. Salih əleyhissalam gəlir qövmünə, və onlara deyir ki, Mursəlinin Rəbbi, deməli, mən Peyğəmbərəm Allah tərəfindən göndərilmişəm
ve mənə iman gətirin. Bu qovmi iman gətirmədi, dəvəni kəsdilər, həddlərini açdılar və belə bir söz dedilər. Qalu ya Salih, ey Salih, itina bima ta'iduna. O vəd verdiyin o əzab ki, belə olacaq, filan olacaq, hanı yox. Gətir, əgər həqiqətən də sən peyğəmbərsənsə, bizə vəd verdiyin əzabı göndər. Allah Teala buyurur, فَأَخَذَتْهُمُ الرَّجْفَةُ فَأَصْبَحُوا فِي دَارِهِمْ جَاثِمِينَ Deməli, rəcfə, deməli, zəlzələ, titrəyiş və yaxud səmada hər hansı bir güclü səsin gəlməsi qeybdən gələn bir əzabdır. Allah Teala onu ilə onları bir növ canlarını əlindən aldı. İndi burada vacib bir məqam var ki, çoxları bu məsələyə toxunmur, mövzumuza aid deyil, amma yeri gəlib deyim, məsələn, hamımızın bu kəlməyə ehtiyacı var. Məsələn, indi vəhabilər, belə deyək də, hər tərəfə yayılır. Avtobusda oturursan yanındadır, metroda oturursan yanındadır, bazara gedirsən yanındadır. Hara gedirsən var və öz batıl fikirlərini yaymaqdan da usanmır. Hələ birinci, hələ görən kimi bunlardan deyil, siz müşriksiz niyə təbəssür edirsiniz? Ölüləri ziyarət edirsiniz, ölülərə xitab edirsiniz, ölüləri səsləyirsiniz. Buna görə siz müşriksiniz. Həmən onun cavabı, bax, bu ayədədir, yadınızdan çıxmasın. Deməli, Ə'raf surəsi 79-cu ayə, unutmayın. Ə'raf 79-cu ayə. Deməli, əvvəl 78-i təzədən oxuyur. Fəəxədət murracı, zəlzələ, titrəyiş, Allahın əzabı onları bürüdü və əsbəhu fidarihim cəsimin cəsimin diz üstə çöküb, üzü üstə yıxılmağa deyilir. Yəni, şam kimi söndülər, belə deyək. Birdən-birə Allahın əzabı gəldi, bunların canı nə oldu? O şamı bir anda necə söndürməzsən? Heç fürsət tapıb, arxası üstə yıxılmağa, macal da tapıb, oturmağa da. Diz üstə çökərək, üzü boylu yıxılırlar, ölürlər. Bütün Salih əleyhissalama iman gətirməyən şəxslərin hamısı neynir? Allah deyir, ölür. İndi diqqət edin. Fətəvalla ənum. Onlar öləndən sonra Salih əleyhissalam onlardan üz çevirib, gedə-gedə, qalə dedi, ya qovmi, təzədən dedi, ya qovmi, bir daha da bəlkə vəhabilərə işinmir, ya qovmi, ya nədir? Nida, çağırış. Ey mənim qövmüm, qövm diridir ya ölü? Hamısı ölüb, Allah deyir ki, hamısı ölüb. Bir qövm Allahın əzabına düçar olub, ölmüş insanı Peyğəmbər neynir? Səsləyir çağır. Nə deyir? Ya qovmi, ləqəd əbləxtukum lirsalətə Rabbi. Allahın mənə buyurduğu tapşırıqları sizə neynədim? Çatdırdım. Bir. Və nəsəxtu ləkum. Və sizə neynədim? Nəsihət etdim. وَلَاكِنْ لَا تُحِبُّونَ النَّاسِحِينَ Sizsə nəsihət edənləri neynəməzsiniz? Sevməzsiniz. Deməli, Allahın tapşırıqlarını sizə çatdırdım və sizə nəsihət etdim, sizsə nəsihət edənləri sevməzsiniz. Ölü eşidir və onların məntiqi ilə danışır. Eşidir. Peyğəmbər kimlə danışır? Elə bir, məsələn, bir nəfər dayanıb divarına, daşına. Deyir, yekə kişisən, bu nə işdir görürsən, sənə demişdim axı, belə işlər görmə, səxavətli ol, şücaətli ol, filan, o bir qaya parçası ilə danışır. Uzaqdan baxan nə deyəcək buna? Əbəs iş görür, dəli, filan, başı çatmır, filan, onları qoyuram kənara. Bu adam mənasız və əbəs iş görür. Götürüb çomağın çomağı ilə danışır ki, sən niyə, məsələn, möhkəmsən, sən niyə beləsən, nə? Əgər
ölüler eşitmirse, Allah Kur'an'da mənasız ayet getirer ya getirmez. Burada derhal kaçmağa yerler, belə deyir də, yollar açılır ki, yox, bu Peygamberdir möcüzeydi. Peygamberdir möcüzeydi. Ölü kim eşidir orada Peygamberi? Kimə möcüzə göstərir? Yox, kimin möcüzeyi? Hamı ölüm. Yani gir qəbirsanında orada başda gələn müəyyən, belə deyir də, pəhlivan hərəkətləri göstərmək ki, bax, onu görürüz, mən sizə deyirdim axı, mən gücləyəm. Yani hamı ölüm de, kimə möcüzə göstərir? Deməli, möcüzə göstərir də ehtimalı batildir, yersizdir. Hələ həqiqətən də ölülər eşidir və Peyğəmbər də bir şəhər ölüyə müraciət edir ki, sizə halal haram çatdırdım, çatdırdım. Sizə nəsihət elədim, bu şeyləri elədim. Siz nəsihət eləyənləri sevmirsiniz, ha, xəbəriniz olsun. Onlara çatmasa, onlar eşitmək qüdrətində olmasalar, bu müraciət Quranda, bax, bu sətir nə sayılacaq? Mənasız və yersiz bir kəlmə. Unutmayın. Ə'raf surəsi neçənci ayə? 79. Həmən bu ayəni dinimizi, əqidəmizi, Quranımızı qorumaq üçün nədir? O cahil təbəqəyə çatdırmaq vəzifəmizdir. Bu birinci ikinci Peyğəmbər, deməli birinci Nuh əleyhissalam, ikinci Salih əleyhissalam. İndi gəlirik yenə Ə'raf surəsi, deməli 90-cı ayədən ta 94-cü ayə qədər məzmun çatdırıram. Bu ayədən Şüeyb əleyhissalamın haqqındadır. Deməli Şüeyb əleyhissalam öz qövmünə gəlir, yenə Şüeyb əleyhissalamı inkar edirlər və onun gətirdiyi risaləti danırlar və Allah Taala onları əzaba, kütləvi əzaba məhkum eləyir, hamısı ölür. Yenə fətəvalla anhum qala, üz çevirib gedəndə Şüeyb əleyhissalam öz qövmündən dedi, ya qavmi, yenə ya qavmi, Peyğəmbər kiminlə danışır? Hamısı ölüb, qövm ölüb, dəvə Şüeyb əleyhissalamın heç bir kəlməsini eşitmədilər. Yenə onları ilahi əzab əhatə elədi, hamısı əzabla cəhənnəmə vasil oldular. Öləndən sonra Peyğəmbər onlara yani ölümü çağırmaq olmaz. Nəzər olur Peyğəmbərə olan ölü çağırmaq, ümmətinə olmaz. Peyğəmbər şirk eləyə bilər, amma Peyğəmbərin arxasınca gedənə olmaz. Deməli, bu şirk deyil, ölünü ya deyərək çağırmaq, heç bir müşkülü Quran ayəsi ilə nədir? İradı yoxdur. İstər ölü cənnətli olsun, istər ölü cəhənnəmli olsun. O cəhənnəmli olana sən səsləyə bilərsən ki, ey filan kəs, axı sən eşitmişdin, sənə demişdim, filan-filan işlər haramdır. Məsələn, intihar eləmək haramdır, bu adam cəhənnəmli. İntihar eləmək haramdır. Şəxs o əzabla ki, bu dünyada özünü qətlə yetirdi, o və onu ilə yanaşı başqa əzablarla qiyamət günü cəzasını çəkəcək. Axı sənə demişdim, niyə belə bir iş gördün? Qəbrinin üstündə durub, o nəsihət eləyən şəxs danışır. Şəriətlə burada bir qüsur nöqsan edir var mı? Xeyr, yaxşı edir və Quranla gedir həmən bu adam. Və yaxud bir nəfər xeyr əməl sahibidir, gəlib dayanırsan onun qəbrinin üstündə, məsələn, Allah rəhmət eləsin məscidin banisini, dayanır şəxs onun məzarı üstündə və şükür eləyir Allaha və məzar sahibinə də müraciət edir ki, xoş sənin halına ki, məscid tikdirib getmirsən və indi nə qədər insan namaz qılırsa, hamısının savabına nəsə şərikdir. Kaş Allah bizə də belə bir fəzilət nəsib eləyərdi. 1912-ci ildən ta bugünkü günə qədər namaz namazın dalıyacaq, dua duanın dalıyacaq, oruc orucun
onun arkası için tutulur ve xeyr əməllər, möcüzələr, Quranlar, dualar hamısı Əjdər bəy bu əməllərə hamısına şərikdir. İstədim və istəmədim də. Girirəm iki rükət namaz qılıram. Ya Rəbb Əjdər bəy bu işə şərik eləmə. Mən deməyim mən deyil. Ehsan sahibi odur. Abi, durursan məzarın üstündə və bu danışırsan onunla. Eşidir də səni Quran ayəsiylə o bizi deyir, eşidir. Və ölülərə də möcüzə göstərməyin mənası yoxdur. O yersiz bir təhkildir. Mövzumuza aid olan hissə budur. Ya qovmi, ləqəd əbləqtukum risalati rəbbi. Şüheym əleyhissalam da, Salih əleyhissalam kimi, Nuh əleyhissalam kimi eyni sözüdür. Allahın mənə buyurduğu tapşırıqları sizə çatdırdım və nasahtu ləkum və sizə nəsihət etdim fə keyfə asi alə qovmin kafirin. Deməli, küfr eləyən qovm üçün kədərlənməyə Quran icazə verir. Bu da mülahizədir. Küfür, Allahı inkar eləyən, müsəlman, qeyri-müsəlmandan getirdi. Məsələn, biri xristiyandır, Allah var, amma Allahın belə deyək, sifətlərində bizi ilə ixtilafdadır. Həmən o ixtilafdan müsəlman-müsəlman arasında vardır. Həmən o xristiyanla olan ixtilafımızdan müsəlmanla müsəlman arasında vardır. Məsələn, Allahın kölgəsi var mı, yox mu? Siz deyirsiniz, yoxdur, amma bir tayfa Əşhəd ən lə iləhə illallah, Muhammed Resulullah deyən ki, həmən o tayfa deyir ki, nədir? Allahın kölgəsi var. Amma biz bilmirik necədir, nəhərdə, amma var. Bir tayfa deyir ki, kim Allaha kölgə nisbət versə kafirdir, digər tayfa deyir ki, kim desə ki, Allahın kölgəsi yoxdur, o kafir. Yəni, belə deyilə, biz özümüzü təmizə çıxarmıyoruz ki, biz müsəlmanıq, bizim tohidimiz çox əladır, yerindədir. Müsəlman olaraq ittifak eləmişik ki, tohidimizdə ixtilaf yoxdur. Yox, kimdir, yoxdur. Müsəlman tayfaları arasında o əqidə mədrəsələrin girsi o, görürük, tohiddə də ixtilaf var, nübuvvətdə də ixtilaf var, məaddə də. Məsələn, ahirət cisimdən olacaq ya ruhdan olacaq? Bir qisimdir ruhla, bir qisimdir nədir? Cisimdən. Və cisimdəndirsə, hansı cisimdən olacaq? Yəni, sualın içində suallar var. İnsan hər 7 ildən bir bütöv dəyişir. Məsələn, əgər bir nəfərin 21 yaşı varsa, bu adam 3 dəfə nə olub? Dəyişir. İndi, qiyamət günü qaydanda hansı 3-dən biri qaydacaq? Yəni, müzakirə olması məsələlər var. Yəni, adını müsəlman qoyub başqasını cəhənnəmə məhkum eləmirik. Xülasətil kəlam fil məqam, kafirdən gedir söhbət, Allah yoxdur, Allahı danan. Həmən belə şəxslər üçün dünyasını dəyişəndə kədərlənməyə Quran nədir? İcazə verir. Yəni, bir nəfər kafir, məsələn, Quranı yandıran və yaxud İncili yandıran bir adam varsa, həmin adam dünyasını dəyişəndə onun üçün kimsə təəssüflənsə ki, uca boylu, eyni kürək, filan belə birisi idi, niyə getdi bu? Həmin bu adam nə sayılır? Günah əhmi sayılır, olmaz. Xülasə, Qurani kərimdə başqa ayələr də vardır ki, onlar da nəsihət mövzusunda danışır. Mövzumuzun sonu qısa bir belə deyək, vacib nöqtələrdir. Nəsihət etməzdən öncə bir neçə bənd var, bir neçə əsas var ki, nəsihət eləyən şəxs onları öncədən hazırlamalıdır. Əgər hazırlayıbsa, həmən o şeylər nəsihəti baş tutacaq. Əgər hazırlamayıbsa, o nəsihət nədir? Baş tutmayacaq. İndi mən danışıram, o demək deyil ki, mən bütün o nəsihətin, yollarını, əhkamını filan hamısını bilirəm. Yox, mən bacardığımı çatdırmam. Müəyyən miqdarı
kamil de olsa, naqis de olsa müəyyən qədər bir yol açır. Deməli, birinci, ət-təhərri və təsbit. Nəsihət eləyici mövzunu öncədən araşdırıb və dəqiqləşdirmək. Yəni, bir nəfər nəsə nəsihət eləmək istəyirsə, öncədən o nəsihət eləyəcəyi mövzunu neynəməlidir? Araşdırıb, dəqiqləşdirməlidir. Və xəyallar üzərində, ehtimallar üzərində nəsihət eləmək nədir? Olmaz. Məsələn, oturmuşam məsələn bir yerdə, görürəm ki, bir uşaq yaxınlaşırlar ki, ay Hacəmi, atamla anam davı eləyir. Onlara bir kəlmə deyərdiniz, Qurandan ayə, hədisdən, filandan zaddan. Mən də bu uşağın sözünə qulaq asıram, deyirəm ki, ay yaxşı, valla Quran ayəsi, nəsihət, hədis filan deyərəm. Qoy onlar ərin əhkamı, arvadın hüquqları, ərin hüquqları sakitlik yaradaraq. Hələ bunlar da mənzildən çıxanda ikisini də saxlayıram, salamun aleyküm, tanıyıram da. Necəsiz, nə var, nə yox, hal-əhvaldan sonra başlayıram bunlara ərlə arvad arasında olan mehribançılıq, haqq tapdalamaq, zülm eləmək və s. qısa bir nəsihətlər eləməyə ər-arvada baxır, arvadlara baxır ki, bu hacı nə demək istəyir, nə olub? Mən də deyirəm, bunlara batmır, görürəm ki, bunlar ələ istəyirlər çıxıb geçsinlər, narahat oluram, biraz da artırıram. Sonra soruşuram ki, siz arada vəziyyət necə deyirdi, vəziyyət hər şey qaydasındadır, Allah yoldaşımın canı sağ eləsin, o da deyir, Allah yoldaşımın canı sağ eləsin, şükür Allah ki, Allah onu yetirir mənə. Bak, birdən barmağını işləyirəm ki, gəlin, mən uşağın sözünə qulaq asmayayım. Gəlin, araşdırıydım, böyüklərdən soruşardım ki, ay böyüklər, belə bir problem varmı, yoxmu, sonra mən nəsihətçi olaraq nəsihət eləyərdim. Deməli, nəsihət eləyən şəxsə bir kəlmə eşitdirməklə tez özünü meydana atmamalıdır. Təəssüflər olsun ki, indi bizdə həmən bu hal rəvac alıb, əyaq tutub yeriyir. Hamı çalışır ki, kiməsə nəsə neynəsin, öyrətsin. Belə deyək də, əksəriyyətin məqsədi xeyirdir. Əksəriyyətin məqsədi xeyir ki, tərəf səhvə məhkum olmasın, xəta ilə davam eləməsin, qoy düzünü deyim, o düzlə də neynəsin, geçsin. Amma ona bu düzü demək və ya araşdırmışam mı öncədən ki, o bu sözün sahibidir, bu söz onun qidasıdır, bu söz onun belə deyə xəstəliyinin əlacıdır, ya onu araşdırmışam, ya yox. Hələ uşaqdan eşidib böyüklərin üstünə hücum çəkmək ki, siz niyə belə eləyirsiniz, o düzgün deyil. İmamımız buyurur ki, öncədən şəxs neynəməlidir, nəsihət eləyəcəyi mövzunu araşdırıb onun təsdiqini tapmalıdır. Deməli, tarixdə belə bir şəxsiyyət olub, Əhnəf ibn Qeys adlıdır. Əhnəf ibn Qeys, belə deyək, hikmətli bir insan olub, gözəl sözləri var. Bir nəfər gəlir bu Əhnəf ibn Qeysə deyir ki, ya Əhnəf, deməli, əxbərəni siqə bisuin ənd. Siqə düz danışan insana deyilir. Yalan danışmayan, düz danışan bir insan sənin haqqında mənə pis fikirlər deyir. Çatdırıb, təkrar edir. Bir nəfər yaxınlaşır həmən bu Əhnəf ibn Qeysə, ona deyir ki, bir düz danışan insan sənin haqqında mənə pis fikirlər çatdırıb. Onun cavabı nə olur? Buyurur ki, deməli, Əs-siqətü la yünənmi. İki dənə kəlmə. Əs-siqətü la yünənmi. Nəmma yünənmi nə deməkdir? Söz aparıb söz gətirmək, böhtan atmaq, iftira, yalan söyləmək, bunlar hamısı o nəmimənin içində
gedib nəmmam deyir ya, nəmmam. Həmin bu əhnəf bu şəxsin sualına belə cavab verir ki, əgər düz danışandısa, onu inəməz, böhtan atmaz, söz aparıb söz gətirməz, amma həmin adam iftira eləməz. Əgər düz danışandısa, düz deyib o mənim haqqımda, o pis fikir ki, deyir sənə, sənə çatdırıb. Deməli, həqiqətən də o məndə nədir? Var. Əgər düz danışandısa, düz danışan heç vaxt yalan danışmaz, böhtan atmaz, iftira eləməz və söz gəzdirməz. Amma o şəxs iki nəfərin arasındakı düz danışan deyilsə, yəni ki, siqə deyilsə, həmin o adamın o yaratdığı iki tərəfin arasındakı vuracaq, onlar hamısı nədir? Günahı o şəxsin boynunda olacaq. Niyə belə yaranır? Məsələn, gəlirəm, məscid əhlindən birinə deyirəm ki, əziz qardaşım, yaxud cənab Kərbəlayı, filankəslə oturub durun. Filankəs yaxşı adamdır, filankəsdən qaç, uzaq. İndi mən bu adamı o insandan inirəm, uzaqlaşdırıb çəkindirdim. Əgər mən siqəyəmsə, siqa, bu adam xeyir tapacaq. Nicat tapacaq. Çünki Quranda da var. Allah və Rəsuluna düşmən, kəsilən şəxslərə məhəbbət göstərmək olar ya, olmaz? Olmaz. Olmaz. Düşmən kəsilənə məhəbbət göstərmək nədir? Olmaz. Hətta gizlində belə olsa da. Quran ona da icazə vermir. İndi mən görürəm ki, bir nəfər Allah və Rəsuluna düşməndir. Dəlilim də var, subutum da var. Kitabında da yazıb, çıxışında da eləyib, soruşsun da, bu adam Allah və Rəsuluna düşməndir. Amma həmən bizim bu dostumuz onu tanımır. Oxuyan deyir, yazan deyil, başa çıxmır belə şeylər. Yaxınlaşıb deyirəm ki, qardaş, bu adam Allah və Rəsuluna, Əhl-i Beytin düşməndir. Əgər mən düz danışaramsa, bu xeyir tapacaq. Həmən bu kəlam ki, ona çatdırdım. Əgər yox, düz danışan deyiləmsə, iki nəfərin arasını vurmaq, nə qədər ki, bunlar küslü qalacaq, filan qalacaq, onların günahından mən nə olacaq? Ən böyük günah payı aparan hesab olacaq. Bu birinci bəndimiz. İkinci bəndimiz, nəsihət olunacaq şəxsin kimliyini, belə deyə də, psixologiyasını araşdırmaq. Bax, misal deyim, oturursunuz möcüzədə, bir nəfər çıxıb minbərə, danışır, qapıdan çıxan kimi qırağa bir nəfər soruşur səndən ki, qardaş, nə danışdı, nə dedi? Vallahi, heç nə başa düşmədim. Və yaxud, əla, nə? Çox əla, nə? Nə bilim? Yəni, bu mənim özümə aiddir, çünki adətən mənim möcüzələrimi, yəni şikayətlər çox olur mənim. Başa düşmürəm. Problem məndədir, nədə? Mən o nəsihət olunacaq tərəfin, belə deyək də, halını riayət eləmirəm. Elə bilirəm ki, hamı hövzədə oturub. Hamı hövzə tələbəsindir, mən də terminləri yağış kimi yağdıracam, hamı başa düşəcək, və səlamu aleykum və rəhmətullah və barəkatuhu. Deməli, bir ruhani namaz qılır, namazı qurtarır, zikr eləyən məqamda iki nəfər bunlar namaz əhli olurlar da, qurban kəsirlər. Amma bilmirlər, qurbanı düz kəsiblər ya, gəlib yaxınlaşırlar ki, ağa, ay hacı, biz qurban kəsmişik, amma bilmirik, üzqibliyə oturub zikrin elib, onlar da arxa tərəfdə ona sual verirlər, bilmirik, düz kəsmişik ya. Bu hacı da qayıdır, deyir ki, Bismillahirrahmanirrahim, madamə avdacil ərbəə qətə olubsa fəbihi illa fəla. Subhanallah, Subhanallah, Subhanallah da olmalı. O yanında olan biri biraz zirək olur, qaydır ki, dostum gedək, hacı hələ namazını bitirməyir. Ya hələ
namazın qılığı. Elə bilirlər ki, bütün kəlmələr hamısı ərəbcə oldu. Bir dənə olubsa Azərbaycanlı. Madamə ərəbcə, ovdacil ərbəə ərəbcə, qətə ərəbcə, olubsa Azərbaycanca, fəbihi ərəbcə, illə fələ, bu da ərəbcə. Mənası budur ki, boğazda olan dörd damar kəsilibsə, halaldır. Əgər kəsilməyibsə, haramdır. İndi mən də bu tərzdə belə hacılardan, madamə ovdacil ərbəə qətə olubsa bu sizin, İlla fəla mənim. Yəni, səhv xəta biz ruhanilərdən əsas ki, nəsihət olunacaq kütlənin halını biz neynəmirik, nəyət eləmirik. Ona görə cəmat çıxanda deyir ki, belə əla danışlanma, ucağında bir şey yoxdur. Və yaxud məsələ, filan kəs ağa belə filan, neynədi bu ağa, nə danışdı, çox gözəl, neynədi də? Nə bilim neynədi, amma xoşum gəldi. Orada yadımda idi, çıxdım, yadımdan çıxdım. O mənim günahımdır. Niyə? Çünki imam deyir ki, nəsihət olunacaq şəxsin halını neynəməlidir, nəsihət eləyən rəyət. Məsələn, uşağa böyüyün nəsihətini eləmək olarmı? Böyüyə uşaq nəsihəti eləmək olarmı? Deməli, nəsihət olunacaq şəxsin halı normaldır, rəyət olunmalıdır. Və üçüncü, zaman və məkan. Nəsihəti harada gəldi eləmək olmaz. Nəsihət ha vaxt ağlıva gəldi demək olmaz. Zamanına və məkanına imam deyir, neynəməlsən, rəyət eləməlsən. Çünki hədis var, hədisdə gəlir ki, İnna lil qulubi iqbalən və idbar. İqbal, yəni üz tutma, meyil eləmə, istəmək. İdbar, üz çevirmək, istəməmək və qaçmaq. Qəlblərin iki halı var. Ya idbar halında olar, ya da iqbal halında olar. İmam buyurur, məsul buyurur ki, nəsihəti nə zaman eləyəcək? İqbal halında. Amma qəlb idbar halındadırsa, ona nəsihət eləməyin yeri nədir yoxdur. Məsələn, bir nəfər əzizini itirib, hal-hazırda itirib. Bu adam müsibətin içindədir. Sən gəlib ona deyirsən ki, məsələn, sağlam ağıl, sağlam cisimdə olar. Gəl gedək, idman zalına biraz idman eləyək, beynimiz başımız açırsın. Bu harada, sən harada, bu nə axtarır, sən nə axtarırsan, onun yeridir mi, onun zamanıdır mi? Aydın, imam buyurur ki, nəsihət eləmək üçün qəlblərin və imamların niyə sözü hər dəfə hədəfə deyil? Niyə? Peyğəmbərlərin sözü niyə hər dəfə hədəfə deyil? İqbal halını tuta biliblər olar. Və idbar halından da xəbəri olub. İdbar halında heç bir söz deməyib, iqbal halında isə nədir? Sözü deyil. Bir cümlə ilə xətm edir. Mömin, əgər nəsihət edirsə, şəxsi qoruyur və onu bəzəyir, qeyri-mömin nəsihət edərsə, şəxsi biabır eləyir və onu gözdən salır. Mömin, dediyim bu şərtlərə riayət eləməyəndə, o da qeyri-möminin elə bir durduğu mövqeyə keçə bilər. Yersiz, araşdırmadan və yaxud idbal və idbalı nəzərə almadan və s. ilə axar. Diqqətli olmaq lazımdır. Din nəsihətdir və nəsihət də dindir. Bir-birinə bərabərdir. Dinimizi qorumaq üçün nəsihəti, nəsihəti də qorumaq üçün dinimizə möhkəm yapışmaq lazım. Allah'ın verir müzəccəlanına xatir.